Salam əziz dostlar, əziz futbol həvəskarları, xoş gördük sizləri. Bildiyimiz kimi, Qarabağ Futbol Klubu Avropa Liqasının qrup mərhələsinin ikinci turunda Lüksemburqda Dudelange-la qarşılaşıb və 4-1 hesabı ilə qalib gəlib. Oyunun 31-ci dəqiqəsində drone vasitəsilə stadiona qondarma dağlı Qarabağ rejiminin bayrağı buraxılıb. Bundan sonra 20-25 dəqiqəlik fasilə yaranıb. Sportal Az'ın araşdırmasına görə məsuliyyəti Ultra Qrup 1-ci Ermənistan cəbhəsi üzərinə götürüb. Dəstənin Spartak ləqəbi ilə tanınan başçısı bu hadisəni reallaşdırıb. Spartakın əsl adı Artur Zakaryandır. O, Azərbaycanın işğal altında olan Şuşa rayonundandır. Spartak Qarabağın oyunlarında ilk dəfə təqribada əl atmır. Erməni azarkeş ötən mövsüm Qarabağın Avropa Liqasının qrup mərhələsinin sonuncu turunda Londonda Arsenalla keçirilmiş maçda da təxribat törədib. O, 1993-cü ildə öldürülmüş terrorçu Monte Melkonyanın şəkli olan köynəkdə qondarma dağlıq Qarabağ bayrağı ilə meydana çıxmışdı. Spartak 1993-cü ildə qətlə yetirilən terrorçunun ölümünə işarə vuraraq 93-cü dəqiqədə meydana daxil olmuşdur. Bu təxribata görə onun Arsenalın stadionuna girişi ömürlük qadağan olunmuşdur. Sağ olun əziz dostlar. Yeni videolarda görüşmək üzrə. Kanala abunə olmağı unutmayın. Salam.